Şarım. Cazibeni özünde birleştiren yeni kolleksiya. Her şey sizinle güzelleşir. Ekskluziv kış üst giyimleri mağazası. Afina. Buradan yola çıxaraq, hər birinizi salamlayıram. Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Bugün həftənin 5-ci günüdür, cümləniz mübarək olsun. Və həftə sonu enerji dolu, yüksək bir abhabada gözəl bir proqram təqdim edəcəyik. Adı 5-də 5, Aləmizin televiziyasında və bu vaxtla başlayır. Tamaşaçılar, xüsusi keyfiniz necədir? Hamı yenə də təbii ki, isti yuvamıza yığışdılar. Və evdən də oturub həmişə deyirəm, baxmaq olar, amma burada baxmağın, burada tamaşa etməyin ayrı bir özəlliyi, ayrı bir ləzzəti var, elə deyilmi? Ana-bala gəlmişsiniz deyəsiniz, yoxsa ana-bala oxşuyursunuz bir-biriniz? Haradan gəlmişsiniz? Qazaxdan. Qazaxdan gəlmişsiniz? Elə sənin verilişinə. Elə sənin verilişinə. Çox sağ olun, adınız nədir? Adınız nədir? Valide xanım, müğənnilər gülü nə edir? Sizə verəcəm gülü. Bax, gözəl ağ çiçəyimlə bu gözəl gül. Sizə təqdim edək. Buradan öpə bilməyəcəm heyif, amma siz sağ olun. Xoş gəlmişsən İran, bir-bir gözdə imkan ver görüm. Qardaş deyilə oturub papaqla, çıxart papaq heyfi. Nə işin sahibəsi olmuşsunuz qabalar, nə işində olmuşsunuz? Mən, tikiş kombinatında. Tikiş kombinatında, Qazaxda? Bəli. Qızınız? Yox, mənim
Mən Bakıda yaşayıram, Bakıda. Qızınızdır? Hə, də onu soruşam, deyirəm, qızınız. Bu mənim qızımdır. Allah. Nəvəsi hana? Evdə. Sən hardan gəlmirsən? Nə yaxşı gəlmirsən? Səndən ötücəmişəm. Vay, vay, elə özüm istəyirəm belə biraz şey çıxsın, amma elə deyəndə əriyirəm. Söyürsüz bizi? Çox? Gündə neçə dəfə? Gündə neçə dəfə? Söyürsüz məni. Yox, xoş deyil. Bu bir işi səbirsizliklə gözləyirik. Çox sağ olun, minnə. Qazaqda göstərir? Oo, necə gəlmir? Şeyi, o nədir, məhvarə deyirsiniz siz? Məhvarəni hansı tərəfə qoyursunuz? Heç bilmir o nədir deyən. Qibliyə qoyursunuz, yoxsa? Yox, elə vallahi, qapıdan girən kimi böyük televizorumuz var. Onu demirəm, rəhmətliyin qızı. O krosnunu hansı tərəfə qoymuşsunuz? Dağa baxır. Krosnumuz dağılmış Ermənistana baxır. Ermənistan tərəfə baxır. Ermənistandan məni çəkir, gətirir ha sizə. Çeriz, Rus demişkən Ermənistan. Onlar da baxır bizə, o filan kəs uşaqları. İndi valla nə deyim, ha tərəfə qoymuşsunuz. Ən əsası sizin verilişə baxır. Ən əsası göstərir, İrandan göstərir, o tərəfdən göstərir. Çox sağ olun. Sən haradan gəlmişsən, balaca? Hə? Adın nədir? Bax, görür ki, böyüğün yanında ayaq üstə qalın. Prodüserlərimiz, görün, gör, bax, uşaqdakı fərasətə bax. Əlimi ver, görürüm. Və bunlar da məktəb oxumayıb bu? Bu, adın nədir? Emin. Yaxşı oxuyursan, Emin? Sən dərsini oxuyub gəlmişsən, bura yoxsa elə-belə? Elə-belə. Nə dərsini oxumursan, neçə alasan qiymət? Sabah, bayram. 4. 5 al. Yaxşı, 5 al. Sən haradan gəlmirsən, balacın, nənənlə gəlmirsən? Adın nə? Doşanı oxşayırsan, hə? Adın nədir? Zavid. Neçə də oxşan, Zavid? Dörddə. Yaxşı oxşayırsan, hə? Hı. Mən tanıysan? Hı. Kimin oğluyam? De görüm. Zaur? Ay, sağ ol. Bir alqış edək, özünüz alqışlayın. Bu... Tok vuran yoxdur bugün. Hara gedib? Hanı onu? Şaban, sən bilərsən, haradadır o? Heç nə. Heç olmasa yaxşıdır, onu inirik. Əsas odur ki, operatorlarımız buradadır. Hər şey buradadır. O nədir, elə iki dənə? İki dənə istəyib o, birini də qoy. Bu nədir? Xonçalı Novruz kimi. Deyir, ildə bir dəfə gələcəm, oxuyacam, çıxıb gedəcəm. İldə bir dəfə gələcəm, oxuyub, çıxıb gedəcəm. Deyim, niyə çıxıb gedirsən, qala düzəldin də? Ay Allah, buradadırlar. Deyirəm, ildə bir dəfə niyə? İldə 2-3 dəfə gəl. Öz doğma yurdundur, elində, deyir, zaur. Biraz gediş-gəliş bahadı. Dedim, Türkiyədə evin eşin var, burada da, buradakı evlərin satdı, getdi. Yoxsa necə? Gələndə özündən söhbət eləyərik, danışarıq. Beləliklə, dostumuz, sevdiyiniz müğənni Ayan Baba Kişiyeva gəlir.
kibar ederek ilginç meleğe kapı bağlamıştı azmış heleye el ele göz göze yürek yüreğe sarmaşarak danıştığım yerde ben hele seninle öpüştüğüm yerde gəlmisən. Ay səfa gətirmisən. Qonaq bilir də yolun izini amma sən bilmirsən. Dayan da, hələ təzə gəlmişəm. Keyfin əhvalı necədir? Əlayım, özümə atacıydım oradan. Dedim, hardan gəlin, necə gəlin? Dedim, hardan gəlin mən bilə. Gələ, tez-tez, gələ, çünki mən yuxarıdan aşağı heç vaxt düşməmişəm, ağa, həmişə yuxarıda olmuşam. Aa, görürsən? Deyir, həmişə zirvədə olmuşam. Düşməmişəm aşağı. Özü belə sönüksən, nə olub sən? Ruhun ölüb belə, yoxsa? Mən elə gəlir, sən sönmüsən deyə, elə bilirsən, hər kəs sönüb. Valla, elə hiss edirəm, belə, çox belə, gəl görüm. Çox həyala ya. Mən bu dəqiqə sənin ruh verəcəm sənə. Özümü püflüydün də gələndə. Neyini yardım, neyinirsən? Keyf əhvalın necədir? Gör, heç kəsə mən belə yer düzəltmirəm, əyləş. Çox sağ ol, çünki mən qonağım da. Aynı ildə bir dəfə gəlir. Neçə günlük qonaqsa? Artıq bir neçə gündür buradayım. Neçə günə gedəcəksən? 1-3-4 günə gedəcəm. Baltanın beləsinə də, sağı da, solu da kəsirdin. Nə indi gəlib oteldə qalırsan? Hə? Çünki tək gələndə, keçən dəfə də dedim, aha, eyni sualı dönüb-dönüb verirsən. De, cavab ver. Sən narahat, mən tək gələndə evdə tək qala bilmirəm. Kim qulluq eləyəcək mənə? Bəs deyilə evlərin hamısı satmışsan, heç nə yoxdur ev eşiyi burada. Mən evi bir dəfə satdım, getdim, geri qalan hər şeyi geri qaytardım. Sən doğrudan? Mənim dərdim səni öldürəcək, Eza. Sən qoçaq qızsan, maşallah. Hər şey ağladı, indi salamlamadan bir imkan. Aleykümə salam, salamlamadan. Salamlayıram hər kəsi. Ayan, bilirsən ki, belə deyək, səni sevənlər çoxdur Azərbaycanda. Amma bir boşluq oldu. Getdin, çıxdın. Bu nə iş idi? Ev eşiyi, nə maşını, nə varsa. Doğru deyirsən, zarafatı qoyaq verir. Eyni sualı verirsən. Zarafatı qoyaq verir. Bir dəfə sakit ol da, bir dəqiqə qoçalma cavab ver. Doğrudan, yəni burada heç nə, yəni bütün hamı ilə əlaqəni kəstin, çıxdın, getdin. Nə var, satdın, getdin. Hə də, belə məcbur qaldım, çıxdım, getdim də. Da, nə etməliyəm? Sən belə mök, belə deyək də. Təzdəndən o deyirlər, ben gidiyorum ama dönüşüm muhteşem olacak. Oldu yoksa olacak? Elbette oldu. Yaxşı, sən belə iradəli qızsan, sən möhkəm qızsan. No, belə zəifliyi oldu belə. Zəiflik deyil, mən övladım üçün getdim buradan. Heç bir şey, nə zəiflik, nə qorxmaq, nə çəkinmək. Sadəcə olaraq övladım üçün getdim ki, rahat böyüsün. Bunu bir dəfə də sual burada, verdim, mən cavab burada, verdim. Burada böyüyə bilməzdi ki? Bəzi məqamlar var idi ki, istəmirdim burada qalmağını. Aha, Selena'ya da buradan salamlar çatdırıq, yəqin baxır ananızla bərabər. Selena'nı öpürəm, Sevda. Nəfəs Sevda yadından çıxdım. Rəhmətli qız, dünən yedim bir gün yadımdan çıxdım. Sizə gəlmişdim, amma burnumdan gələr o verdiyi yeməklər, gözəl, ləziz yeməklər pişirmişdi anası. İndi qızınız da, ananız da oradadır. Qızım, anam, xalam, qardaşım. Xalan niyə? Hər kəs oradayıq, yəni. Bilirsən, Zaur, mənim üçün rahat olar. Mən gəncəm, mən alışa bilərəm mən bugün Azərbaycandan kənarda yaşamağa. Amma artıq anamın bəlli bir yaşı var. Təbii ki, qəribçiliyi çəkir və bacısı onun yanındadır. Ki, heç olmasa ən azından darıxmaz. Bir ananı yıxı danışaq, bir söhbət edək. Yox, yox. Valla, başqa söz soruşmayacaq, keyfini əfanısa qoy görsün məni bir. Mən çox istəyir, al görüm. Sən necə görsün? Görür, o baxır. WhatsApp-dan yığacam birazdan. Mən nömrəsini səxranit eləyim, sən sonra yığarsan. Ayan, orada mahnı sad yazıb eləyirsən, yoxsa? Heç nə.
Kime lazımdı orada bizim müğənnilər? Yox, bizə, bizim üçün, tamaşaçılar bura, Azərbaycan üçün. Burada yazırıq da, burada qədər mahnı var ki. Yazıb gedirsən? Oxuyub imkan tap. Da imkan verdi, rəhmətliyin ol. Hələ təzə başladıq, təzə razqom götürdük. Bundan sonra... Sənə kim imkan vermirdi ki, Azərbaycanda deyirsən ki, belə elə? İmkan vermirdi, yox, çıxmaq istəmirdim efirlərə. Fasilə lazım. Vaxtı ilə, hə, biraz problemlər oldu. Nə problem? Sən gözün üstə qaşın olan var, deyən oldu. Xəzərdə, konyaşına, heç kim gözüm üstə qaşın var demədi. Ona görə dərin təşəkkürümü bildirəm. Sualıma cavab ver, bu mənim qərbsiyyət sualınına mən həmişə cavab vermişəm. Mən sualıma cavab ver. Sənin sualına efirdə cavab vermirəm. Biz dostluq, sən hər şeyi bilirsən. Niyə indi burada açıb tökürsən? Zülümdür, valla. Sevdə. Yaxşı, orada necədir həyat? Yazdın? Yazdım. Deyin görüm. Hə, Sevdə xanım. Xanım da yazdı, onu mən deməliyəm. Sevdə xanım, üzünüzdən, gözünüzdən öpürəm, belə bir zürriyyəti dünyaya gətdiyizə bir qara daş gəlsəydi yaxşı oldu. Burada da artıq. Valla, Sevdə xanım, Sevdə xanım, Sevdə xanım. Harada düşdü? Kimi şəkilini qoyub görək? Amma biraz dəyişib ananız. Anam çox kilo verdi. Ona görə sən görüntülü yığırsın. Hə, bəs nə? Məzələnirsən. Niyə məzələnirəm? Mamaş. Birbaşa İstanbulla əlaqə saxlayırıq, görək götürsəm. Evdə Wi-Fi-dir? Öz internetimizdə var Wi-Fi-dir. Çöldədir? Yox, evdədir yəni. Bu dəqiqə evdədir. Bəlkə də telefonu... Zeyn çarı bu, bura getdi. Niyə? Açıldı çünki. Açıldı, bağla. Qoşulur. Bu, niyə? Sənin internetin zəifdə, ay bala. Deyən görək, bu hara idir? Özümün... Sən FaceTime-la yığdı, texnologiya inkişaf eləyib. Axşamınız xeyir olsun. Darıxmışdım, dedim danışaq sizlə bir az söhbətləşək. Bir alqış eləyək. Keyfiniz necə, Sevdə xanım? Nə var, nə yox? Sağ ol, canım mənim. Çox sağ ol. Ay, sağ ol. Ay, Allah, bunun burnunu yiyərəm mən. Necəsən? Türk qızı. Ay, onun şəkili bilirəm, onu görürəm. Tanırsan məni sən, Selena? Baxırlar, açıb Xəzərə baxırlar. Sevdə xanım, kef əhvalınız necədir? Çox sağ ol, sağ ol, sənə qurban, çox sağ ol. İyi misiniz? Allah sizdən razı olsun, balam. Xoşbəxt olasan, həmişə üzün göksün. Çox sağ olun. İyi misiniz? İyiyim, iyiyim, çox sağ olun. Danışır da iyi. Küçədə də... Mən türkçə danışa bilmirəm. Məni kimi, məni kimi. 50 ildir orada qalsa mən danışa bilməyəcəm o dildə. Mən də danışa bilmirəm, qurban sənə, danışa bilmirəm. Danışanda hamı mənə deyir ki, ingilissən. Ayan... Uşaq nə çiyinir orada? Selena, şta təşirəş, soldaşqa? Nə yiyirsən? Hayva yiyir. Heyva yiyir. Heyva damı gözəlləşdirir. Onsu da gözəldi, anasının gözüdür. Allah çəkdiyini bilməz. Deyirəm, Sevdə xanım. Həcəm. Dünyaya gətirəndə, inşallah o vaxt olanda, kimə baxdınız bu, kimə oxşadı belə? Bu. Aha, bu. Kimə? Nənəsinə. Allah rəhmət edəsin. Nənəsinə, nənəsinə. Rəhmətə gedib. Etənlərlə rəhmət. Da, bunu deyirəm, bunu. Düşmənmə də göstərmə deyirəm. Kimi oxşadı bu? Bilirəm, görkəmini deyirsən. Yox, oxşamağı xasiyyətcə. Xasiyyətcə bilmirəm, valla. Xasiyyətini bilmirəm. Ancaq belə görünüşcə, nənəsinə... Məni göstəriblər. Nə deyir? Yox, elə gəncə ləhcəsindən danış. Hə, gəlifdir. Deyir ki, niyə elə ayanı göstərirsiniz? Məni də göstərin də. Selena, bir dənə bir mahnı oxu istəyirsən. Oxuya bilirsən mahnılardan birini. Hə? Öpürəm sizi, Sevdə xanım. Çox sağ olun. Minnətdaram. Alqış edək. Bir şeylər olurdu. Olmurdu. Digər qonaqlarımızı dəvət edək, daha nələr olacaq, dəyərli televiziya tamaşaçıları görmüş olacaqsa. Ata-bala gəldilər, səfa gətirdilər. Tacir Şahmalı oğlu və oğlu. Şahmalı gəlir. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Əyləşin, ata-bala.
Bir duet oxuyun, çıxıb getsin də, bir çağırırıq, biri aydan oxuyursunuz, biri çaydan oxuyursunuz. Onu deyim, sonra. Aha, deyin, yaxşı, nə sifarişdə, işləyir, işləyir. Bugün mənim anamın ad günüdür. Anam da dedi ki, Zavra deyirsən, mən ad deyilin oradan. İndi onu da yığacaq, canlı bağlantı yığ ananı, gəl görün məsədir. Şantajist adam sanı. Ağla, de bura, yaxşı. WhatsApp-ı var ananın, nənəvin. Bugün anaları yad edir. Ay, Ayan xanım, analar müqəddəsdir. Müqəddəsdir, bəli. Heç zaman övlad atadan yetim qalmır, anadan yetim anadan. Qalmır. Heç qalmasın, niyə yetim qalır? Yəni ki, ana müqəddəs varlıqdır. Mümkün deyil ki, analarımızın haqqını ödəyə bilək biz. Muğam ifasımız İlkin gəlir. Əməkdar artistimizi alqışlayaq. İlkin gəl, qardaş. Thank you.
Gözəl ifa. Bunu ilk dəfə kim oxuyub ilkin? Bunun öncəliklə salamlayıram hər birinizi, tamaşaçılarımızı. Bunun ifaçıları birinci ilk olaraq Qədir Məmmədov olub, bizim gözəl sənətkarımız. Sonra Eldar Ələkbərov ifa edib, sonra da mən ifa eləmişəm. Belə bir gedir. Bəhanə idi bu şəkili göndərmişsən, deməyəcəm nədir məsələdir bu şəkili. Onu o birərində göstər, deyim bəhanə idi, yoxsa bəhanə deyil. Bunu göstər mənə sən. Yadı da mənəm də durmuşam burada. Ha? Bu burada elə bir ki, internetdən götürülən şəkil oxşuyur. Haradan? Bax, bura bax. Yox, o internetdən götürülə bilər, o belənsi belə bir yazı. Aha. Amma mən oradan nətər internetdən götürə bilərlər, mən görmüşsən orada gözəl. Bunu haradan götürdün sən, verdi mənə? Belə olmalıdır, bəri çeviriyorum. Aha. Sonra birini də çevirir. Aha. Bu da mənim maşımın şeydir, yəni belə elə. İmkan verir, da qıl. Deyirlər, tacirin üçüncü övladı olacaq. O nə məsələdir yazıblar internet saytları? Nədir ki? Mikrofona danış. Nətər nədir ki? Cinayət eləmişəm. Oğurluq eləmişəm. Doğru deyirlər, yoxsa yalan deyirlər sən, mənim canım? Əlbət ki, doğrudur. Doğrudur? Doğrudur. Aa, inşallah. Neçə il ara fasilə oldu, qardaş? 17 il. Maşallah, bir qızınız var. Bir oğlum, bir qızım var. Bir dənə bu... Eyni atadan, eyni anadan, ha? Yəni, üçüncü. Yox, çox dedi ki, qocalmışsan, qocalmışsan, ha? Dedim, indi sən dayan, gəlin. Hasna dedi? Dedim, indi dayan, gəlin, darıqma. Bugün sabah evlənsə, bunun uşağı olacaq, ayıb. Heç nə? Sən zarafat eləyirsən? Zarafat eləmirəm, vallaha. Vallaha deyir, ha? Bir şey var, zarafat eləyərlər, ha? Övlad dünyaya gəlir, oyuncaq kukla deyil. Özləq oğlum gəlir dünyaya, oğlan. Oğlan! Vay, vay, vay! Şəxsən, mənim belə atam olsa, mən qaçardım onun yanından. Doğran deyirsən, hə? Valla, 19 ildən sonra... Bizim dədəmizin 9 uşağı olub, biz niyə qaçmamışıq onda dədəmizin yanına? Da bu qədər fasilədən sonra yox da, hə? Başım mala qarışmışdı. Valla, Şama! Varis bölünür, elə fişirək. Nə deyir? Mikrofona deyir. Burada dağısından qaldım. Varis bölünür, nə fikirləşirsən? Hə, mal dövlət bölünəcəkdir, nə fikirləşirsən? Tamaşaçılar, görürsünüz, doğrudan qız olsaydı, köçəri qışı çıxıb gedəcəkdi, indi böləcək hamısını. Qardaş, özü də kiçiyindir o bölgədə, hər şey kiçiyindir, sənə heç nə qalmayacaq. Çalış, kəkili tez-tez sula, bütün günü əziyyət çək. Atandan heç nə qalmayacaq, özün qazan. Oğul, ata münasibətlər necədir? Yəni, aranızda... Biz dostuq. Dostuq, doğrudan. Valla dostuq. Evdə, yəni, atabalıyıq, amma ictimai yerlərdə dostuq. Hara gezsə, yolda da dostuq. Yaxşı, bu qardaş, sonra qızınız necə qarşıladı bu məsələni? Valla, əslində, mən çox üzr istəyirəm. Yəni, indi bu hər bir ailədə olan işdir. Təbii. Amma bunlar dirəndilər ki, yox, olmaz. Yəni, uşaq olmalıdır, böyə dedim, olmalıdır. Bravo, bravo. Neçə ildə, 19? Neçə ildə? 17 ildə. 19 da olardı. Ayaq, xüsusi keyfin necədir? Gözəl, sən mən çox istəyirəm, bilirsən. Yanıq eləyəndə bəzləri. Hə, o məsələ qutarda. Deyirəm, mən səni çox istəyirəm. Bəziləri, yəni, o vaxtlar efirə səni çağırmırdı. Amma mən səni həmişə getdim, gəncədə də. Vay, bir stol açdılar. Bir gözəl bir veriliş çəkdik. Neçə gün olduq? Yəni, 2 gün olduq, deyəsizsə. Rahat 3 gün orada. 2-3 gün olduq orada. Gəncə əhlində buradan salamlar çatdırırıq. Salamlıyım. Yəni, sən gərək getməməyi. Türkiyə, yəni, İstanbula getirməliydin. Burada öz sənətini davam etdirməliydin. Yox, bilirsiniz, mən həmişə demişəm ki, mən o popülarlığımın ən pik nöqtəsini yaşadım və getdim, mənim yerimi heç kim doldurmadı və bu çox sevindirici haldır. Son təzə, niyə gəlirsin, çıxıb gedəydin də? Gəlirəm, çünki sənətimi sevirəm. Onda qalaydın, elə də... Canım, orada da mən yaşayıram, vətənim buradır. Nə işinə məşğulsan orada? Orada özümüzün işimiz var, qardaşım. Bəli, və yanvar ayında qardaşımla yeni şirkət açdıq, dış ticarət, ekspert, ihracat.
Yaş bir sözü soruşum, bunda söhbət bağlayıq. Amma şey, əsəbləşmə nə də sözü... Əsəbləşməyimi istəmirsənsə soruşma. Yox, soruşurdum, amma bu lazımdır. Bir də bir şey deyim, buran boşdur yoxsa doludur, onu var? Doludur. Və sənə, var. Gəlin görək, Tacir müəllim, bir sizdən gözəl bir ifa eşidək, canlı, canlı. Hə? Sizdən, yəni, mən onu demədim. Şahmal, başın otdalı oğludur, qardaş səni. Valla. Yaxşı dedin, mülük getdi əldən. Buyurun, dostlar, Tacir müəllimi müşahidə edin. Alqışlayaq, bir gürültü alqış edək. Hə, həyatdan çıxdı. Onu tapda bir dənə. Onu batsa. Getdik. Bu kadar. Senin şerefine yem olur. Ben de yola tutulmuşum. Karşıda duman aldı, buz aldı. Yazık gönlüm, derd elinden saraldı. Sazıma vural, eline kor. Allah'ına kurban, emmol. Ben de bu dağların nesine geldim. Meleşil kuzular sesine geldim. Bir garip yasına geldim. Geldim emmol. Ben de bu dağların nesine geldim. Melek şiir kuzular sesine geldim. Bir garibe s
elini kurban Allah'ına kurban Ben de bu dağların nesine geldim Hele şiir kuzular sesine geldim Bir garip ölmüşler yasına geldim Geldim Bravo. Qoşaq ananı görək hardadır. Bugün ad günüdür ha? Ananızın adı nədir? Sudabə nənə. Yaşı neçədir? Maşallah. 81 olur. 100 yaşasın. Qoşaq görək Sudabə xanım hardadır, neynir, nəvələri ilə. Ay, salam məleyki. Salam məleyki. Salam. Necəsiz? Nə var, nə yox? Salam, salam. Onu xoduna alın, düzdür. Bax, nənə qanır, o balacalar, o balaca uşaqlar. Səsi studiyaya verək. Allah ömrünü uzun verir. 81 yaşınızı qeyd edir. Özünüzü necə hiss edirsiniz? 82, 82. Hətta 82. Hə, yox, hələ 2 indi girək. Hətta 83 də ola bilər hələ, hə? Nənə. 82 də. Nənə. Sudabə nənə, kim, evinizdə kim var, evinizdə? Həştəd iki olub, həştəd üçə girir, düz deyir. Sudabə nənə. Sudabə nənə. Kim var evinizdə, evinizdə kim var qonaqlardan? Tacir müəllim nə aldı, verdi? 83 yaşlı nənəyə nə aldı, verdi Tacir müəllim? Nə istəyirsən? Bax, buradan deyək ki, alıb gəlsin. Dənən alıb göndərim. Alıb göndərim. Nə göndərim? Yaxşı, nə? Alıb göndərim. Nə göndərim? Ay, Sudabə xanım. Paltar, tort, nə bilim, hər şey. Hər şey. Üzgün. Sudabə xanım, yoldaşınız rəhmətə gedib də? Niyə baxanmadınız o kişiyə? Kişisiz nə həyat, kişisiz nə həyat? Niyə baxmadınız yaxşı o kişiyə? Kişiyə niyə baxmadınız deyirəm yaxşı? Yaxşı baxmışam, qorma. Yaxşı baxmışam. Neçə yaşında dünyasını dəyişdi? Allahın işidir, bəli. Allahın işidir. Öpürəm Sudabə xanım, ad gününüz mübarək olsun. Da imkan verin. Reklamlar yaxşı. Reklamlar, reklamlar. İnnəm bilə o gözlərə baxmaram
gecə keçdi biz ayrıla bilmədik. Gecə keçdi biz ayrıla bilmədik. Ayrılıqla Şahmalı Taziroğlu da bir mahnı hazırlayıb, amma onu biraz uzadacağım. Biraz sonra təqdim edəcəyik. Ayan bugün qonaqdır bizdə. Türkiyədən gəlib, uçar quş kimi gəldi, çıxıb gedəcək. Bir, ildə bir dəfə gəlib gedəcəksən, yoxsa? İldə ümumiyyətlə neçə dəfə gəlir? Yox, efirə yox. Efirə? Azərbaycandan, Bakıya. Mən hər ay buradayam. Doğrudan? Doğrudan. Bizneslə gəlib gedirsən özü də? Əcəb edirəm. Bu qız Otdaloğlu belə, nə deyirəm, deyir, əcəb edirəm. Zavr belə, zavr edir. Bugün əgər bugün yaşayırıqsa, şəraitlər imkan verirsə, niyə yaşamayaq? Bəs nə üçün qazanır? Yaşadan səni nədir? Övladım. Kimdir? Övladım. Qısa konkret. Oxu, gözəl, oxu.
Sənə oxumaq yaraşır, özü də sənə yaraşır. Alqışlayaq Ayanı. Oxuyaq. Gəlsin ifa, gözəl bir ifa.
Şahmalı musiqi Hind musiqisi deyəsən ha, indiski. İndiki zamanda tələbat çoxdur Hind musiqilərinə. Yaman çoxalıb. Yaman çoxalıb. Onu salıb. Onu Sən də atanla çıxmaq istəmirsən efirə mikrofona? Niyə çıxmaq istəmirəm ki? Bəziləri istəmir atasına deyir öz hesabıma tanınım sevdim. Sən mən fəxr edirəm ki atamdan verişlərdə oluram. Mənim üçün o fəxrdir. Sən canlı oxuyanda da görünürsən. Qansuz yerinə gedərdi. Belə tərlədim. Təşəkkürümü bildirim sponsorlara yoxsa biraz yoxdur. Təbriklər var. Qoy təbrikləri çatdırım. Nicatın 9 yaşı tamam olur. Atası Zamin və nə? Nə gəlir? Ağa bu nədir? Axçayım kollektivi. Axçayım kollektivi təbrik edir. Yazınıza. Diana balanın 5 yaşı tamam olur. Təbrik edirik. Atası xalıq babası idman. Ay Allah. Bu nədir sən Allah? İdmandır. İdman, idman adında adam var mı? Ay qələmi, idman? Qələmin qırılsın. Hə? İdman müəllim, nənəsi Katibə xanım təbrik edir, anası Gülnarə təbrik edir. Fuadın 16 yaş tamam olur, təbriklər. Sonra Azadənin ad günüdür, qardaşı Əli, anası Sürayə və xalaları təbrik edir. Amilin ad günüdür, dayısı oğlu Əhməd təbrik edir. Lamiyanın ad günüdür, nənəsi Minaya xanım təbrik edir. Nərminin bacısı qızı Asiyanın 5 yaşı tamam olur, onu da təbrik edirik. Və Cabir Abdullayevin bacanağı Nazim müəllimin 61 yaşı tamam olur, onu da təbrik edirik. Və sonda Tazir müəllim anası Sürayə xanım ad günüdür bugün. Təbrik edirik. Keçək sponsor olaraq da məlumata. Baş sponsorumuz Metak şirkətidir.
Bəyan edim ki, dəyərli televiziya tamaşaçıları, Metak reklam deyil, sözün düzünü söylüyor. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin tikinti bazarında dövlət dəhmiyyatlı layihələrdə sınaqla uğurla çıxış edir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Təşəkkürlər Metaka. İkinci sponsorumuz, yəni xüsusi sponsorumuz isə Kristina Xəz Galeriyasıdır. Zaqafqaziyadan böyük xəz məkanlarından biridir və hər bir xanımın arzuladığı bu cürə xəzləri Kristina Xəz Galeriyasında Sədrək Ticarət Mərkəzi Elit Univermaqının 5-ci, 6-cı girişində yerləşir mağazamız və bir toxunuşla keyfiyyətə əyinizə geyinmək imkanı olacaq və ən gözəl xəzlərlər bizdə. Yevralüksə təşəkkürlər. Yevralüksün LED televizorları 62 ekrandan 127 ekrana. Yevralüksün LED televizorlarını indirimli qiymətlərlə Yevralüks mağazalarında əldə edə bilərsiniz. Full HD və bu cürə keyfiyyətli televizorlar Yevralüks mağazalarında satışdadır. Qızlar və yaxud evini təmir edən kəslər, evinizə alın bu cürə LED televizorları. Berlinə təşəkkürlər. Hörmətli tamaşaçılar, Nərmanov metrosu yaxınlığında Ağa Nematulla 52-də yerləşən Berlin mağazasına təşrif buyurmuşam. Saç tökülmənin qarşısını alan bir nömrəli şampun İsana şampunudur. Zeytun yağlarının şahı. Bu, sadəcə olaraq Berlin mağazalarında satılır. Keyfiyyətli, təmiz zeytun yağı istəyirsinizsə, o zaman Berlinə üz tuta bilərsiniz. Almaniyanın məşhur Nurdiya fabrikinin corabları uşaqlar üçün, bəylər üçün və xanımlar üçün. Tərkibi təmiz pambıqdır. Mağazalarımızda toptan və pərakəndə satışı təşkil olunur. Çox məşhur Omega 369 balıq yağı Alfarmanın Omega 369 balıq yağı Berlin mağazalarında və şəhərimizin bütün apteklərində satışdadır. Burada Azərbaycana gətirir. Təşəkkürümüzü bildirək sponsorlarımızdan Qaracaya. Qaraca paylaşacağımız çox şey var. Mətbəxini yeniləmək istəyən xanımlar, Qaracadan möhtəşəm hədiyə kampaniyası. Əziz xanımlarımız, siz mətbəxiniz üçün seçdiyiniz hər 400 manatlıq alış-verişə Qaracadan mikser, blender və ya doğrayıcı 800 manatlıq alış-verişə şirə çəkən 1500 manatlıq alış-verişə mətbəx robotu təqdim olunacaq. Bunu qazanacaqsınız. Keyfiyyətimiz, fərqimizdir, illərlə solmayan və öz belə də, parlaqlığını itirməyən keyfiyyətli boya, Karella boyaları. Ekrandan əlaqə nömrələri görürsünüz, toptan və pərakəndə zəng edib sifariş edə bilərsiniz. Keyfiyyətli təmirin əsas ünsürlərindən biri boya eşidir, illərlə əziyyət çəkib ev alırsınız, təmir edirsiniz. Bu təmirin uzun ömürlü və yaxud da ayrıca qənaətli olması ayrıca bir özəllikdir. Əgər boyanız Karelladandırsa, deməli doğru seçim etmişsiniz. Fasad üçün, daxili məkan üçün müxtəlif çeşidli rəngli emulsiyalar, sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar, bir çox ki materiallar Karella boyaları tərəfindən sizlərə təqdim olunur. Oyal məktəb ləvazimatları, uşaqların sevəsi və istifadə etdiyi bu cürə məktəb ləvazimatları Offsite mağazasından, Oyalın ümumiyyətlə mağazalarından əldə edə bilərsiniz. Keyfiyyətimiz fərqimizdir və məktəbli arzusu, ən gözəl məktəbli ləvazimatları burada. Alanda Oyal yazısı hökmən üzərində olsun. Tumların şahı, ən gözəl, iri-iri, dənə-dənə paketlənmiş tum Belçika tumudur. Qida məhsullarının istehsalı ilə məşğul olan Ayan müəssisəsi dəniz tuzlu Belçika 7 dadı təqdim edir. Tumlar əvvəlcə laboratoriyadan keçir, sonra əl dəymədən istehsala buraxılır. Yüksək istilikdə yuyulur və insan sağlığına xeyirli yodlaşdırılmış dəniz duzu ilə duzlanıb qovrulur. Vitaminlərlə zəngin, həzmə kömək edən, immuniteti gücləndirən, qanda şəkəri və xolesterini azaldan, həm klasik, həm də bol duzlu Belçika 7 dadı seçməklə ən yaxşısını əldə edin. Masla Dobraya təşəkkürlər. Masla Dobraya yağları şirniyyatda, yeməklərdə və səhər yeməklərində istifadə oluna bilər. Masla Dobraya yağları istihlakçılara laminasiya halında olan monolit qutularda təqdim olunur. Belə qutularda yağ qoxsuz olur, tamı və rəngi dəyişmir. Ən əsas özəlliyi odur ki, Masla Dobraya yağları 35 dərəcə temperatura qədər əriyir ki, bu isə yağın insan orqanizmində rahat şəkildə həzm olmasına imkan yaradır. Masla Dobraya yağlarını bütün marketlərdən əldə edə bilərsiniz. Müxtəlif şəkillərdə olan bu yağlar hər kəsin cibinə uyğundur. Masla Dobraya yeməklərdə fərqli dad. Necə deyərlər? Öz adı, öz dadı. Sonuncu sponsorumuz Baku Medical Plaza sonsuzluq mərkəzidir.
Evli cütlüklərin və valideynlərin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma bu arzuya ailələrin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı, bəzən də səbəbsiz illər ərzində çata bilmirlər. Övlad həsrəti, ailələrin dağılması da daxil olmaqla bir çox sosial problemə səbəb olur. Dünyada sonsuzluğa son qoymaqda ən müasir və effektli sistem süni mayalanma milyonlarla cütlüyün övlad həsrətini sona çatdırmaqdadır. Yeni il və Novruz bayramı arasında bu müddətdə üçüncü bayram yaşaya bilmələri üçün süni mayalanmanın ən sərfəli qiymətə 2000 AZN həyata keçirməkdədir. Təşəkkürümü bildirirəm bütün sponsorlarımıza və xüsusi təşəkkürüm var Geyimə görə Elads Moda evinə. Azərbaycanda tanımış moda evi və neçə illərdir fəaliyyət göstərir ən gözəl geyimlər moda evi Eladusdan. Və hər bir kəsin zövqünə oxşayır bu cürə kostyumları. Siz moda evindən seçin, bax bu cürə parçalardan və tikilsin və əyinizə biçilsin. Emin qardaşıma və onun rəhbərliyi etdiyi moda evinə xüsusi təşəkkürüm bildirirəm. Ayaqqabı İzabel'dəndir. Nefçilər darası ətrafında yerləşir. Gözəl dəri ayaqqabılar Türkiyədən gətirilir. Birinci mərtəbə xanımlar, ikinci mərtəbə bəylər üçün. Seçim burada, gözəl ayaqqabılar burada. 70% indirimdən yararlana bilərsiniz. Azərbaycanda mağazalar çoxdur, amma bəylər getsin təpədən dırnağa harda alsın o geyimləri. Gəlin X-Men-ə. Bu da Nefçilər darası ətrafındadır. Artıq kolleksiyalarımız get-gedə yeniləməyə gedir. Yəni, yaz kolleksiyası yaydıqdan sonra yay. Yəni, hər bir mövsümə uyğun gözəl kolleksiya və gözəl geyimlər gətirilir. 30% indirim var X-Men-də. Təşəkkürlər X-Men-ə də. Nə qədər vaxtımız qalır, dostlar? Ümumi vaxtı. Aha, Ayandan bir ifa, Ayan deyir, qonağam, mən oxuyum, nə olar? O da get, mən elə nə olar, zat demədim mən. Yaxşı, Zaur, mən oxuyum. Hə. Bax, elə dedi, verin gəlsin ifasını. Mən xoşladığım mahnıdır. Hansıdır mahnın adı? Süleyman, day mahnını düzəyirsən. Adı nədir, adını deyir. Sən xoşuma gələn mahnı, gələrəm, gələrəm. Gələrəm, bu mahnı gözəldir. Gəl, tez-tez gəl. Könlümü odlara
yıxıb gedəcəm. Mən sənə hamıya dünyaya sübut edəcəm sevgi. Ayrılıqdan güclüdür valla. Çağır qanat taxıb uçub gələrəm. Neçə ayrılıqdan keçib gələrəm. Ölümün əlindən qaçıb, qaçıb gələrəm. Çağırsan yanına gələrəm. Gecələr yuxuna gələrəm. Çağırsan yanına gələrəm. Ey gecələr yuxuna. Çox sağ olun. Ayan qonaq idi, ona görə növbəti ifanı ona yəni yer verdik. Siz həmişə buradasınız. Ona görə də ay sağ olun. İnşallah dünyaya gələn körpən tacir əl ayağı düz olsun qardaşım. İnşallah atalananı böyüt. Onu sərdən fikirləşirəm ki, bunun 50 yaşı var. Bu uşağı nətər böyüdəcək? Nəyə boy boy başat? Bu qocalıq 70-də sən uşaq saxlayacaqsan? Bu boyda, amma indidən bu boyda oğul böyütmüşəm. O, o mal dövlət fikirləşir ki, görəm nətər yarxıb belib böləcək. Onu fikirləşir o. Büyüsə onun da uşaq olacaq. Siz elə eləməyiniz. Bunu da evləndirəydiniz. Bunun da uşaq olaydı elə babanın babası qöqqülüqü saxlayaydınız. İlkin, çox sağ ol qardaş, gəlişə görə minnətdaram. Sənin o şəkilin mənim ürəyimi dağ illədi. Arzu eləyərdən bir deyilə şəkillər mənə göndərməyəsən, elə hadisələr başıma gəlməsin demirəm də nədir. Çünki orada əmmalar var, onu lazım deyil, hələ lazım deyil. Bayat Şirazın bəlası gəlir. Bayat Şiraz. Həmişə istəyirsiniz, burada Bayat Şiraz olsun. Onu oxuyacaq, ha? İnşallah. Tazım, imkan verərdiniz o oxuya, yəni icazə verərdiniz? Allah bilir. Ayam, bu dəfə görüşdük səndən, inşallah yenə də görüşək səndən. Çox təşəkkür edirəm. Qapımız, pəncərəmiz, hər yəni studiyamız. Var olun hər şeyə görə. Mənim üçün də çox dəyərlisiniz. Bunu mən hər zaman hiss eləmişəm. Hər zaman yanımda olmuşsunuz. Təşəkkür edirəm. Gözəl sənətkarlarımıza öz təşəkkürümü bildirəm. Gələr gəlməz də İlkin dedi ki, sizin qızınız var, Selena. İnanın, mənə İlkin o qədər xoş təsir bağışlayır ki, ailəlikcə onu çox istəyirik. Əvvəl mənə deyirdilər, biz siz ailəlikcə çox istəyirik kimlərsə. Artıq Selenanı daha çox istəyirlər. Var olun, əziz olun. Görüşmək ümidi ilə deyirəm, Allah dostlar, çox sağ olun. Həftənin birinci gününə qədər, iki gün darxacaqsınız. Yenə birinci gün dəng eləyəcəyik sizi. Görüşərik. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.